Getts aparatı terapevt qəbulunda seansda istifadə olunur. Hal-hazırda qardaşımız demək olar 5-10 dəqiqə seans öncəsində, hal-hazırda 7-8 dəqiqəyə yaxın bir müddətdir ki, seansın sonunda istifadə eləyir. Ümumi qan dövranı, qrıjasına bağlı beldən aşağı qan dövranı zəif olduğu üçün, ayağında uyuşmalar və sair baş verdiyi üçün aparatdan istifadə edir. Fikrini öyrənmək istəyərdik ki, qardaş, siz özünüzü hal-hazırda necə hiss edirsiniz? Ayaq çox rahatlaşdı, bel, qrıja, ağrı olan hissələri çox yumşaldır. Həm rahatlaşır, həm də qan dövranını artırır. Ona görə özümü rahat hiss edirəm. Şeylər də açılır yavaş-yavaş. Bu, əgər siz də, Allah səbəb salsın, bəli, əgər siz də ümumiyyətlə istəyirsinizsə ki, evinizdə bu mini həkimi evinizə qoyasınız, həm qan dövranınız yaxşılaşsın, plus altında olan akupunktur nöqtələr vasitəsilə orqanlarınızı cavan saxlasın, gəncləşəsiniz, ən əsası budur. Orqanlarınız gənc və cavan qalsın istəyirsinizsə, alırsınız, qoyursunuz bunu evə, iş adamları ola bilər, istəyirsiniz evə alıb ata bilərsiniz, ailəvi istifadə üçün aparatımız tövsiyə olunandır. Əlaqə nömrəsinə WhatsApp-a əlaqə saxlayın, sizə bu haqda geniş məlumatlandırma edək.